Xəbər verdiyimiz kimi, bugün şəhid mayor Rəhim Hüseynovun ildönümə mərasimidir. Orada iştirak etmək üçün Bakıdan Zərdab rayonuna gedən həyat yoldaşı Günel Ələsgərova Kürdəmir rayonunda yol qəzası nəticəsində dünyasını dəyişib. Rəhim Hüseynov və Günel Ələsgərovanın 3 az yaşlı övladı olub. İlkin məlumata görə qəza nəticəsində sürücü də ölüb. Avtomobildə olan uşaq isə xəsarət alıb. Şəhidin ikinci oğlu olan uşaq hazırda xəstəxanadadır.